Rusiya hərbçiləri 19 təyyarə ilə Qazaxıstanı tərk edib. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rusiya Aerokosmik Qüvvələrinə məxsus hərbi nəqliyyat aviasiyasının 19 təyyarəsi Qazaxıstandan qayıdan Rusiya hərbçiləri ilə Almata şəhərinin aerodromundan havaya qalxıb. Bu barədə bazar günü yanvarın 16-sında Rusiya Federasiyasının Müdafiə Nazirliyi məlumat yayıb. Rusiya Müdafiə Nazirliyi bildirib ki, Rusiya hərbçilərinin Qazaxıstandan köçürülməsi 18 ədəd İL-76 və 1 ədəd AN-124 təyyarələrində həyata keçirilir. Yanvarın 16-sında səhər onların hamısı Almata aerodromundan havaya qalxdılar. Hərbi nəqliyyat aviasiyasının təyyarələri təkcə şəxsi heyəti deyil, həm də paraşütçi hissələrin texnikasını geri daşıyacaq. Eyni zamanda yanvarın 13-də Rusiya hərbçilərinin olduğu ilk təyyarələr Qazaxıstanı tərk etmişdi. Onlar İvanova-Severni və Çıxalovski hava limanlarına gəliblər. Bütün Rusiya ordusu Qazaxıstanı tərk edəcək. Türkiyənin İraqdakı hərbi bazası raket hücumuna məruz qaldı. Türkiyə ordusunun İraqın Neynəva vilayətində yerləşən hərbi bazası raket hücumuna məruz qalıb. Yeni Sabah az xəbər verir ki, bu barədə İraqın Safak xəbər portalı xəbər verib. Məlumata görə Mosul şəhərinin şimal-şərqində Türkiyənin Zikan hərbi bazası ərazisində 3 raket partlayıb. Vilayətin güc strukturlarının nümayəndəsinin qeyd etdiyi kimi Türk əsgərlərinin heç biri xəsarət almayıb. Hücum yalnız maddi zərərlə nəticələnib. Türkiyə artilleriyası raketlərin atıldığı iddia edilən əraziyə atəş açıb. Hələlik heç bir qrup və ya təşkilat bu hücuma görə məsuliyyəti üzərinə götürməyib. Təklifimizi vermişik seçim ermənilərində, ya sülh ya da. Dövlətlərarası münasibətlərin qarşılıqlı şəkildə normallaşdırılmasını nəzərdə tutan Türkiyə-Ermənistan təmaslarında ilk addım atıldı. Türkiyə Respublikasının təmsilçisi Sərdar Kılıç və Ermənistan Respublikasının təmsilçisi Ruben Rubinyan arasında ilk görüş Moskvada baş tutdu. Görüşün Moskvada keçməsinə siyasi rəng verənlər bunu Rusiyanın öz maraqları ilə izah etsələr də Rusiya Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrov ölkəsinin danışıqlara müdaxilə etməməsi haqqında fikir səsləndirməklə bu narahatçılığa son qoymağa çalışdı. Amma Ermənistanın özündə bu görüşə yanaşmalar heç də bir mənalı deyil. Xüsusən müxalifət nümayəndələri əvvəlcədən belə bir görüşün əleyhinə çıxış edirdilər. Buna baxmayaraq Paşinyan hökuməti görüş qərarında qətiyyət göstərə bildi və nəhayət görüş baş tutdu. Hər iki dövləti təmsil edən nümayəndələrin görüşdən sonra verdikləri qısa açıqlamaların oxşarlığına da şübhə ilə yanaşan erməni müxalifət liderləri dərhal özlərinin də izah edə bilmədiyi məntiqsiz bir nəticəyə gəldilər. Gəldikləri nəticə isə ondan ibarətdir ki, Ermənistan artıq Türkiyənin güya irəli sürdüyü ilkin şərtləri qəbul edib və bunu xalqdan gizlədilər. Hərçənd görüşdən əvvəl verilmiş bəyanatlarda heç bir tərəfdən heç bir ilkin şərtin və ya şərtlərin irəli sürülməyəcəyi dəfələrlə vurgulanıb. Cəmi bir saatdan biraz çox davam etmiş ilk görüşdən dərhal sonra erməni müxalifəti hakim partiyadan nələrin müzakirə olunduğunun açıqlanmasını tələb etdi. Bugün müxalifətdə olan keçmiş Ermənistan rəhbərlərinin 30 il ərzində Azərbaycanla apardığı danışıqların məzmunu qapalı idi və bugünə qədər də Ermənistan cəmiyyətinin həmin görüşlərdə aparılmış müzakirələrin məğzindən xəbəri yoxdur. Odur ki, Paşinyanın keçmiş danışıqların məzmunu barədə ara sıra verdiyi açıqlamalar böyük təəccüblə qarşılanır və erməni cəmiyyətində çoxsaylı suallar yaradır. Bu dəfə isə artıq müxalifət mövqeyində dayanan sabiqlər hələ tanışlıq xarakteri daşıyan qısa bir görüşdə bütün məsələlərin güya Ermənistanın ziyanına həll olunub qurtardığını iddia edir və görüşün məzmununu tələb edirlər. ABŞ və Avropa Birliyinin bütün qurumları tərəflər arasında baş tutmuş görüşü alqışlayaraq müsbət sonluqla nəticələnəcəyini ümid etdiklərini bildirsələr də, Ermənistan müxalifəti bu görüşlərin əleyhinədir və hər vəkillər onun hələ görünməyən sonucunu indidən qılıncılıyorlar. Bəs onlar nə istəyirlər? Doğrudanmı onların məqsədi özlərinin dediyi kimi güya erməni xalqının milli maraqlarını qorumaqdır? Əgər bugünkü Ermənistan müxalifəti öz xalqının maraqları haqqında düşünsəydi, ötən 30 il ərzində dövlət vəsaitlərini mənimsəmək əvəzinə dilənçi vəziyyətində yaşayan erməni xalqının sosial müdafiəsinə yönəldərdi. Orduya ayrılmış vəsaitləri saxta silahların alınmasına silib, həmin pulları özləri üçün çoxsaylı villalar tikdirməz və biznes strukturları yaratmazdılar. Deməli, uğrunda dəridən qabıqdan çıxdıqları maraqlar heç də erməni xalqına yox, məhz onların özlərinə aiddir. Paşinyanın uduzulmuş müharibədən sonra da yenidən seçkilər yolu ilə hakimiyyətə gələ bilməsi keçmiş Ermənistan hakimiyyətinin cinayətkar rəhbərlərini çıxılmaz vəziyyətə salıb. Yeni Paşinyan hökuməti xunta hakimiyyəti dövründə baş vermiş cinayətləri araşdırmaqda davam edib. Artıq bir neçə vaxt ilə yüksək vəzifə tutmuş klan üzvləri istintaqa cəlb olunaraq həbs edilib. Ən böyük cinayətkarlar olan Robert Köçəryanın və Serj Sərkisyanın da eyni aqibəti yaşamaq şansları çox böyükdür. Buna görə də onlar istənilən bəhanə ilə kütlələri ayağa qaldırmağa və seçki yolu ilə yox, məhz çevriliş yolu ilə Paşinyan hökumətini devirməyə çalışırlar. Ermənistan-Türkiyə danışıqlarından da Ermənistanın təcrid vəziyyətindən çıxması üçün yox, məhz bu məqsədə yararlanmağa çalışırlar.
Onlar ilk növbədə Ermənistan hakimiyyətinin artıq Türkiyənin ilkin şərtlərini qəbul etdiyi barədə dezinformasiya yaymaqla Paşinyan hakimiyyətini gözdən salmağa çalışırlar. Məqsəd nə yolu olur olsun Paşinyanın hakimiyyətdən uzaqlaşdırılmasına nail olmaqdan ibarətdir. Son məqsəd heç də erməni xalqının maraqlarını müdafiə etmək yox, özlərini hazırda davam edən istintaq araşdırılmalarından və sonrakı mümkün cəzalardan xilas etməkdir. Ona görə də keçmiş xunta rəhbərlərini heç bir sülh qane edə bilməz. Ölkədə müharibə və düşmənçilik davam etdikcə onların da ədalət mahkəməsindən yayılmaq imkanları artır. Lakin cəza qaçılmazdır. 30 illik hakimiyyətləri dövründə apardıqları millətçilik və işğalçılıq siyasəti ilə həm öz xalqını yaşatdıqları məhrumiyyətlərə və xüsusən də Azərbaycana qarşı törətdikləri işğal, etnik təmizləmə və soyqırım cinayətlərinə görə Levon Terpetrosyan, Robert Köçəriyan, Serj Sərkisyan və onların bütün əlatları layiqli cəzalarını almalıdırlar. Ölkədə sülhün bərqərar olunması bu həqiqət anını sürətlə yaxınlaşdıracaq. Tarixdəki bütün müharibələr sonda sülhlə və Neandertallar kimi tərəflərdən birinin yer üzündən silinməsi ilə tamamlanıb. Bizim müharibəmiz də Gecləziyə sülhlə ya da ermənilərin Cənubi Qafqaz torpaqlarından silinib yox olması ilə başa çatacaq. Bu müharibənin səbəbkarları isə tarix və gələcək nəsillər tərəfindən daim lənətlənəcəklər. Biz sülh təklifimizi vermişik. İndi seçim ermənilərindir. Paşinyan Avropa Məhkəməsində Ermənistana qalib gəldi. Avropa İnsan Hakları Məhkəməsi Paşinyan Ermənistana qarşı başlıqlı iş üzrə kommunikasiyanı tamamlayıb. İş üzrə ərizəçi Ermənistanın hazırki baş naziri Nikol Paşinyandır. O, əvvəllər jurnalist olub və müxalif Haykakan Jamanak qəzetinin baş redaktoru vəzifəsində çalışıb. Yanvarın 18-də Strasburg Məhkəməsi qərarını elan edəcək. İlkin məlumata görə Avropa Məhkəməsi 2008-ci ilin fevralında Ermənistanın baş nazirinin hüquqlarının pozulmasını tanıyıb. Nikol Paşinyanın maraqlarını məhkəmədə İrəvanda fəaliyyət göstərən vəkil Qriqoryan təmsil edib. Paşinyanın Avropa Məhkəməsinin şikayəti 2008-ci il fevralın 19-da keçiriləcək prezident seçkiləri ərəfəsində baş vermiş hadisələrlə bağlıdır. Sonra o namizəd Levon Terpetrosyanın fəal tərəfdarı və təşviqat qərargahının üzvü olub. Şikayətə görə 2007-ci il oktyabrın 23-də Nikol Paşinyan bir qrup digər Terpetrosyanın tərəfdarları ilə birlikdə qarşıdan gələn miting barədə ictimaiyyəti məlumatlandırmaq üçün küçə yürüyüşü keçirib. Şikayətçi iddia edir ki, polis əvvəlcə yürüyüşün dayandırılması əmrini verib, daha sonra iştirakçıları hücum edərək onları həbs edib. 2008-ci il fevralın 19-da Ermənistanda prezident seçkiləri keçirildi. Əsas iddiaçılar o vaxt hakim partiyanı təmsil edən baş nazir Serj Sarkisyan və müxalifətin əsas namizədi Levon Terpetrosyan idi. Seçkilərin ilkin nəticələrinin açıqlanmasından dərhal sonra Terpetrosyan tərəfdarlarını seçki pozuntularına etiraz etmək üçün İrəvanın mərkəzindəki Azadlıq meydanına toplaşmağa çağırıb. Hakimiyyət müxalifət tərəfdarlarının qanunsuz təqibləri ilə cavab verib. 2008-ci il martın 1-də polis Azadlıq meydanına gəldi. Paşinyan iddia edir ki, onun əməkdaşları meydanda düşərgə salan nümayişçiləri hücum edib və onları şiddətlə döyüblər. 2009-cu il iyulun 3-də Paşinyan İrəvanın Kentron və Norqmaraş rayon məhkəməsi qarşısına çıxıb və onun barəsində 2 aylıq həbs qəti imkan tədbiri seçilib. Avropa Məhkəməsinə müraciətində Nikol Paşinyan şikayət edir ki, konvensiyanın 5-ci maddəsinə uyğun olaraq onun həbsi qanunsuz olub. Paşinyan həmçinin iddia edir ki, o dinc nümayişlər zamanı verdiyi çıxışlara və bəyanatlara görə mühakimə olunub. Bundan başqa onun təqibi siyasi motivli olub və onun müxalifət fəaliyyətinin qarşısını almaq məqsədi daşıyıb.